ABŞ-ın Azərbaycandakı keçmiş səfiri, Minsk qrupunun ex-həm sədri Matthew Braza moderator Azam müsahibə verib. Braza son günlər gərginləşən Rusiya-Qərb qarşıdurması barədə danışıb. Stat, mən razıyam ki, Rusiya-NATO münasibətləri pisləşməkdə davam edir. Düzünü desəm, NATO'nun buna əhəmiyyət verdiyini düşünmürəm. NATO Rusiyaya təhlükə yaratmır. NATO hərbi əməliyyatlar aparacaq müdafiə alyansıdır. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından fərqli olaraq NATO üzvü hücuma məruz qalmadığı halda NATO heç vaxt qüvvələrini öz ərazisindən və ya başqa ölkənin ərazisindən istifadə etməyəcək. Rusiya özünə yaxın dövlətlərdən NATO'nun hərbi bazasının çıxarılmasını tələb edir. Mənim fikrimcə, Prezident Putin çox çətin bir seçimlə üzrədir. Çünki Ukraynada məhdud hərbi əməliyyatlara başlamaq və Donbası açıq şəkildə işğal eləmək onun mümkün vəziyyətini kifayət qədər çətinləşdirib. Ukraynanın tam işğalına az qalıb. Düşünürəm ki, o nəhayət geri çəkilmək üçün bir yol tapmalı olacaq. Çünki NATO ona zamanla güclü müqavimət göstərəcək. Rusiyanın Ukraynaya qarşı təcavüzü davam edir. Baxmayaraq ki, Rusiya Ukraynanı bir dəfə işğal edir və yenidən bunu edəcəyi ilə hədələyir. Keçmiş səfir həmçinin ABŞ-ın baş verənlərə münasibətini xüsusi vurğulayır. Stat, son bir ayda beynəlxalq xəbərlərə diqqət yetirən hər kəs demək olar ki, ABŞ-ın reaksiyası ilə tanışdır və ABŞ-ın NATO müttəfiqləri bildiriblər ki, əgər Rusiya yenidən Ukraynaya hücum edərsə, Qərbin Rusiyaya qarşı reaksiyası ən ağır iqtisadi sanksiyalar olacaq. Bu sanksiyalar Rusiya iqtisadiyyatına ciddi ziyan vurmaq məqsədi daşıyacaq və hətta Vladimir Putinin özünə qarşı sanksiyalar da ola bilər. Eyni zamanda NATO Prezident Putinin qarşısını almağa çalışdığı hərbi əməliyyatları sürətləndirəcək. Bu da Polşa və Balkan ölkələrində daha çox NATO qoşunların toplanması və daha çox silahın Ukraynaya gətirilməsi demək olacaq. Əminliklə deyə bilərəm ki, Rusiyadan fərqli olaraq NATO Rusiyadan qətiyyən qorxmur. NATO Rusiyanın bir çox vədlərini pozaraq başqa bir ölkəni işğal etmək və beynəlxalq sərhədləri dəyişdirmək kimi həqiqətən qəbul edilməz qeyri-qanuni təhdidlərindən özünü müdafiə edir. İstər başqa ölkəyə qarşı güc tətbiq etməklə hədələməni qəbul edilməz edən ATƏT-in Helsinki yekun aktı olsun. İstərsə də 1990-cı illərin əvvəllərindəki Budapeşt memorandumuna əsaslansaq görərik ki, Rusiya Ukraynanın ərazi bütövlüyünə hörmətlə yanaşmır. Braza Rusiya-Ukrayna arasında ehtimal olunan müharibənin Azərbaycana təsir perspektivlərindən də danışıb. Mən Rusiya ilə Ukrayna arasında yarana biləcək müharibənin Azərbaycana birbaşa təsirini görmürəm. Azərbaycanın o münaqişə ilə heç bir əlaqəsi yoxdur. Yeganə mümkün təsir o ola bilər ki, Rusiya-Ukrayna ilə müharibə etsə, Azərbaycana və bütün Cənubi Qafqaza daha az diqqət yetirilər. Rusiya 2014-cü ildən Ukrayna ilə müharibəyə başlayıb və hələ də müharibəni davam etdirmək niyyətindədir.